offline oynayan Zeus Özü ilk defa oynuyorum. Bayram yol ver. Ha bir de. Falan. Falan. Deməli, hamımız demiyorlar ki, təzə, elə bir ki, təzə başlamışıq da, təzə başlamışıq. Bir dəqiqə gözləyin. Beynim sandı. Alo. Hə. Hə, deməli, biz hamımız təzə başlamışıq, rütbələrimiz aşağıdır. Onun görə, yəni, laf başlıqdan sizə çəkib göstərmədik. A, bayram, sən neydi, bağışla. Narsak. Davay, davay, davay. Vur, vur. Ölür ki, Zaşı da yiyin. Bəli, mən özü 3 quşa keçəcəm. Mən də 3 quşa keçəcəm. Nə qədə qalıb, məndə 40 min. Səndə? 300. 40 min 300 qalıb. Yox, yəni, hədə 300 qalıb. Doğmağına 300 qalıb. Oha, keçəsən. Ay, da Farid. Yeni mi, ölür mü? Mən vuramadım seni. Niyə, ana bax, yəni. Qaranlıq yedir, yəni. Birinci bölüm olacaq, birinci bölüm, yəni. Birinci bölüm, yəni artı gələcək bunu. Hələ bizim bir çox dostlarımız da gələcək. 4 nəfər ola bilərik, 5 nəfər ola bilərik. Hər şey ola bilər. Yəni, bu indi ilk bölümdür deyə biləz maraqsız, həm də qısa yerə girmişik, amma sonradan bayraq daşımaq və s. sonra haralara girmişik. Yəni, oyunu tanıtmaq üçün girmişik. Sonra hələ parkurlar olacaq, uçmaqlar, göydə uçmaqlar. Yeni il gəlir hələ, yeni il dələ. Ha, yeni il dələ. Şey, Şaxta baba gələcək. Göydə nə deyəm elə? Gələnləri bilirik. Dostluq atmaq istəyəm. Adımızı göstərik. Deməli, bayramın ki, o bir dənə böyük, sonra kiçik o, altdan xət bayram, yenə kiçik o, bir dənə böyük o. Məndəki AZ, bir də F, böyüklə qalanlarda erid. Gördüyünüz kimi tabı basıb göstərdim. Hə, taxıncı yerdə. Yeni məsəm ayaqdan da oynuyordum. Sərdən çəkmət taşırıq, gəh oyuna girmir. Aha da kompüterə zaqırış qəbəlidir. Yarım saatdə dirəşirəm oyunu. Aha da çəkdik. Aha, həyi! Bam! Məni vursan, canım getdi. Yoy, yuxarda adam, çəkin! Məni vursan! Vaxtaşım. Bayram, səsin gəlmir, niyə mən vurdum? Mətdən şirdim. Qışqırır üstümə, tam şikayət edirəm. Bəli, 6 dəqiqə qalıb. Qoymurlar ki, gəlin bayramı öldürüm. Bana mən niyə öldürüb özümə level qazansam? Alaca köməklə də, qazanım da. Aa, level keçim də bu videoda. Ne mi keçmək istəyirik? Haa, kim istəmir ki, ne mi keçmək? Üstəmək ne istəyirsən? Tank online. Altı da qoyasan da fərli linki. Şeydə adı girsinlər. Oynayın, yeni başlasanız da başa sala bilərik. Maradın, benim bəlkən başlasın. Yəni, yorumlarda yazın. Hər şeyi başa sala bilərik. Yəni, bir problemimiz. Yenə gəl arxadan duruyor. Aləmi az qalıb, 200 qalıb, yəzəyirəm. Mənə 400 qalıb. Ölmürəm, becə botdum, becə botdum. Allah, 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 Allah. Ölmədi, ölmədi. Necə, burada kublar var, çox şişdilər var. Kubdular, biz görməyəm, kim var? Aləy, boş ver, qədiyiniz. Əsas odur ki, da. Əsas odur ki, hər sağa bağışdı, taxtı. Oooo, oooo, oooo. Az qaldı. Mən vuracam, mən vuracam. Yoo, ayda. Vur. Çəkim. Donduramdır ki, bütün silahları almışam mıyım? Bir də ki, bir də
ki dostlar, bütün silahları almışıq. Bir də bütün tankı. Ay, çatacağam. Atdıqlarını almışıq. Kömək elə də fərim. Fərim 4 dəqiqə. Keçəcəm. Başqası öldürdü. Hamı gəlir arxadan vurur da, hamı. Hamı da demək olmaz, yəni 3-4 nəfər gəlir qabaqdan vurur. Bayram öldür o donduranı. Gözlə. Lütfən mən öldürəcək. Oha. Yox. O ölmədi. Yox. Arxada vurmuşlar. Bu şeylik deyər. Canımı almışlar. Açdım ona. Göydə vurdum açdım. Hepsi öldü. Lütfən keçəcəm. Doğrudan. Ucayım 40.924'de az kapıcı. Beşey. Yani hızlı gelsen. Gördüğünüz gibi sağ tarafta, bakın Mişka'ya göstereyim, sağ tarafta altta quldur var. Yani adam ne kadar öldürmüşsen 10 nefer öldürmüş. Bayram göreyi ne kadar adam öldürüp 32. Geçey. Ben öyle bile şok değilim. Ha, ben oyda olmamıştı ne ona göre. 15 dakikayla 10 başladım. 9 dakikadan başladım. Demiştim. Hemen o şeyler edin. Fari, lemon çetin. Fari burada gözle, ben vurma. Gel Fari, ahırınızı diyor. Bir tane adam öldürüm, ahırınızı sana öldürdüm, lemon kalkalım. Niye mi öldürsün? O yaktan bir şey saklasınlar ki birini sana öldürdüm. Yok, Fari vur. Fari, sıp. Yok, o bir de geri gittim, dalgım döndüm. Bayram öldürenmedi, bayram öldürenmedi. Dayı öldüreceğim yok, değişim öldürenmedi. Bayram öldürenmedi. Bayram öldürün, bayram öldürün. Bu arkadan vururlar ya. Ben ama arkadan vururum. 2 dakika Ferit geçmez diyeceğim. Ferit durun. Yok. Həm də ki, mən götürdüyüm cürdə elə bir şeydir ki, demək, yaxından dostu var zədə ki, kiməsə vuranda sənin canın gedir, yaxından vuranda. Atmış doqquz! Fəri! Fəri! Gözdə, öldürüm səni! Öldürdüm! Yenə yaxından vuranda, keçdi lütfəni! Yax! Yox, Fəri! Ben gel Fari sana öldürüm. Ya gel niye? Sana öldürüm da ne ola? Niye ki? Ya. Kimse bana vurur. Kimse vurur beni. Orada gel. Aysa gel. Aha, orada dur, orada dur. 99. Geçmedi. Geçtim. Ayda. Çektim. Kim ha? Allah. Kim ha? Sonra yaxşı göründü. Ha. 2000 verdi, 3000 oldu. 2000 verdi. Verdim bana. Demek olar, mende de az kalıp da. 300 kalıp mende. Yok. Ben de keçeceğim. Ha, bu video çatan mı? Ayıp yok. Ben videoda ya da oynayalım. Oynayalım sonradan girdiğim için o kadar hal yıkanmadım. Hayda her taraftan biri vuruyor. Koymazlar ki. 45 saniye, 40 saniye. Gördüğünüz gibi sağ tarafta aşağıda yazılır. 37. 35. Fari göndürüm sana. Niye beni? Hayda el çekmiyor. Yok. Yok öldürmeliyim sana. Tamam öldürmeliyim. Video çekiyor. 20 saniye. Öldüreden. Dediğimiz gibi dostluk atabilirsiniz. Ahırınızda görsədəcək də, yəni harika hesab edə bilərsiniz. Yəni dostluq atmağa bu yer qutarsın, dostluq atmağa öyrədəcəm. Mən çıxacam çünki tələfdirəm. Aha. Çox, onu qutardı. Yox, çıxaq. Çıxaq, görək. Lütfən var. Düz, məndə qaldı 270. Xal, ondan sonra rütbəyə mən də keçəcəm. Yəni rütbədə gördüyünüz budur. Yeni komplekt. Çoxalır. Nə gəldi yeni komplektdə? Bomba. Sankinə. Krom.
Emri, Chrome'un emri. Ha, Komple gördüğünüz için bakın bu burada dostluk ekle. Quiz kısacağım. var. Bura basırsınız. Ay ay ay. Bağışlayın. Şakır. Ha. Bura basırsınız. Gördüğünüz için burada ne mende Rusçadır. Türkçe yoktur. Ben tapamadım ona göre. Neyse ha bakın gördüğünüz gibi hiç o da lazım değil. İlece bakın burada yazırsınız kiminize adını. Mesela kimin için yazar. Bana sen o bir hesabın vardı lap köhne. Ha. Fişenci olan. Onu Ya deyirəm. onu bilmiyorum. Kodum. Adı nedir? Ha, Ha. bayram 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 atma xət bayram o. Balaca ilə böyük nə? Hamısı falan. Bay. Bayram sonra. Xət bayram Bayram alttan xət bayramı ha? ol. Ha, alttan xət azı böyük. Mov alttan xət azı. Gözlüyə gəlməlidir. Başım da Obyekt. sinir. Harda yazırdıq? O private nə deyil, nə bilmirəm. Burada yazırdıq da. Ha, burada yazırıq. Aha. Adam avukulu. Ha. Yazırıq. O izi danı şey. M1 ile bilen. 18 mi? Ondan sonra komple dalarım ya. 17 mi ne gece kalmıyor. Vay yok o. Gördüğünüz kimi yazırsınız belə. Gördüğünüz kimi burada gəlir. Ox işarəsi. Otpraviti basırsınız. Aha gördüğünüz kimi otpraviti bastınız. Baxın gördüğünüz kimi bu hesab. Rütbəsi də bu. Baxın indi siz ona dostluq göndərdiniz. O da girib, o da girəcək. Burada gələcək. Baxın bu mişkan tutduğum yerdə. Okey, yaşıl rəngdə okey deməsi gələcək. Onu basarsınız və sizin o dostunuz olacaq. Gördüyünüz dostluq siyahısında. Bir də ki dostlarımızdan hansı oyundadırsa gördüyünüz kimi belə yaşıl rəngdə olur və Ru12 hansındadırsa o da göstərilir. Yəni Adamı görsə. bununla başa saldıq. Bu günlük bu qədər. Yəni ikinci bölümdə gələcək. Gözləyin. Bir də ki məşqlər Hər bazar bəlkəm çıxa bilər də ha, hər bazar çünki həftə arası olmur, dərslərimiz çox olur, həm də valideynlər evdə olur, bir çox problemlər olur, səslər düşür. ha. Yəni buna görə olmur, video qoyamırıq. Bayramda özüm kanal var, düz videosu yoxdur, amma kanalını açıb video da qoyacaq. Linkini qoyaram. Bir abone. Bir abone ol da mənə. Ay lazım deneyirəm. Ha neyse. Sağ olun arkadaşlar. Bir şey, bir şeyle. Bana bir videonun altında gelen sefer hansı silah işletmelerinizi deyin biz işledi. Bizde Ha. hamısından var. Ha, hansı silah? Bakın gördüğünüz gibi garaja girem. Bütün silahlar hamımızda var. Yani Attık da var. Ne? ha, siz özünüz deyin. Bayram hansını götürsün, mən hansını götürürüm. Və yaxud da birini deyin, ikimiz de İkimiz de olsun. eyni götürebilir. Ha. Gözün qoy garaj açılsın. Çünkü Garajda gec açıldı. gözlüğe Gece düşdü. Səhər açdı. Ya səhər oldu. Mən hələ də buradayam. Ha gördüyünüz kimi ot, baxın bütün silahlar hamısı var. Ömür eləməsi Getdim 3200 tanga verdim. Gördüyünüz kimi burada hamısı var. Bunlar isə elitçilərdir. Bunlar açılmayıb. Baxın bu rütbədə açılır. Gördüyünüz kimi bizdə rütbə budur. Bu rütbədə açılır. Sonra tankın atlığını da yazın. Hansını götürək? Fari. Ha. M1 imiş ya mende mamu. Doğrudan. Bak şöyle ha model olmalı M1. Lan başa düşmüyorum. Yani ne de M1 olmalı? Bakın gördüğünüz ki bunlarda hamısı var bizde. Yine koy bir daha bakalım olabilmez ya M1. Onda promoya olan kim M1 oldu? 3200, 3400 mü? Açtım dedi onu M1. Neyse sağ olun arkadaşlar. Növbəti görüşlere Sağ olun. Sağ olun.